Elhamdülillah, mövzumuz qiyamət mövzularıdır. Qiyamət haqqında söhbət edirdik. Qiyamətin acınacaqlı olduğu haqqında müəyyən qədər söhbətlər oldu. Hazreti İmam Həsən Aleyhisselam can üstündə olanda İmam Hüseyin Aleyhisselam gördü, İmam Həsən ağlayır. Dedi, qardaş, niyə ağlayırsan? Dedi, iki məsələyə görə ağlayıram. Dedi, nədir? Buyurdu, birinci, lihavlil muttala'a. Muttala'i. Birinci, buna görə ağlayıram ki, qiyamətin vəhşəti. O qiyamətin anları, çətinlikləri. Əgər imam ağlayırsa, biz nə etməliyik? Və arxasıca buyurdu, və firaqil əhibba. Sevdiklerimden ayrılıram. Senin kimi kardeşten ayrılıram, dostlardan ayrılıram. Odur ki gözümden yaş dökülür. Ama birinci diyeceğim mesele kıyametin vahşetidir. Kıyametin xofudur. İmam Səccad aleyhisselam 20 ya 22 dəfə gedib Məkkə əməllərini edib. Ya ümrə, ya həc. Bu 20-22 dəfə də deyir, bir dənə dəvəsi var idi, dəvənin üstündə gedərdi. Əlində də bir dənə qamçı var idi. Deyirlər, baxardıq biz İmam Səccad aleyhisselama ki, o an ki istəyirdi ki, bunun dəvəsi sürətlə geçsin, qamçını deyir, başının üstündə yellədirdi, vurmurdu. Bizə çox qəribə gəlirdi ki, bu qamçını əgər götürmüsənsə, gəlir dəvəni vurasan geçsin də. Deyir, axır sual elədi İmam Səccada ki, ağa, niyə vurmursan ki bu dəvəni? Vur müəyyən qədər, bu sürətlə geçsin, yerlədirsən başın üstündə. Ağa cavab verdi ki, deyir, ləvla xoful qisas ləfəaltu. Əgər 100% bilseydim ki, qisas olmayacaq, eləyərdim. Qorxuram birdən, vuraram, Allah buna görə sorğusalayar məni. Bir dənə dəvəyə görə ki, niyə vurdun məsələn? Orada hətta bir heyvana insan zülm eləyir, onun söhbəti gedir. Yersiz yerə bir dənə məsələn vura heyvanı, əziyyət verə heyvanı, onun söhbətini edəcəklər. Yersiz yerə nə isə eləyə, onun söhbəti var orada. Orada xırda əməllər böyüyür, göstərirlər adama ki, həqiqətdə xırda deyildi, böyük idi. Bizə elə gəlib xırdadır. Xırda günah yoxdur. Və bizə tövsiyə ediblər imamlar ki, qiyaməti unutun. Neçə cümələrdir ki, söhbət edirik bizdə. İstəyirəm bu söhbətlər danışılsın, bu cümələr, amma cümlədə də qalmasın. Biz düşünəyin qiyamət haqqında. Ölüm haqqında qiyamət haqqını düşünəyin. İnanın ki, biz qiyamət haqqında xatırlasaq, qiyamət haqqında fikirləşsək, bizim əməllərimiz gözəlləşər. Bizim ünsiyyətimiz gözəlləşər. Biz insanlarla gözəl davranırıq. Bizim boynumuza düşən məsuliyyətləri icra edərik. Qiyamət budur. Qiyamət insanı hərəkətə gətirir ki, qalx ayağa, yatma. Yatmaq onsuz da qabaqda var. Çox yatıcı insan. Dur, bir əməlin sahibi ol. Və məsumlara baxırsan, elə yerlərdə qiyaməti xatırlayırlar ki, biz onlara adı qarşılamışıq, heç orada qiyaməti xatırlamamışıq biz. Cümədir, məsələn, xütbə edirik, qiyamətdən danışıram, qiyamət yadımıza düşdü. Amma məsumun qabağına gətirirlər, yemək qoyurlar, isti yemək. İsti yeməyə baxanı deyir, nəstəciru billah minən nar. İstini görən kimi deyir, Allah, cəhənnəmin odundan sənə sığınır. Cəhənnəmin odundan sənə sığınır. Bu imamın sözdür. Yəni, bu sözlərin mənası var. Mənası budur ki, harada olursan ol, qiyaməti unutma. Qiyamət yadında qalsın. Qiyamət unudulası mövzu deyil, valla. Həmişə gələk xatırlayaq qiyaməti. Və dedik, bəzi insanlar olacaq ki, qiyamətin xofundan amanda qalacaq. Onlar nicat tapacaqlar. Onlar o vəhşətdən, o insanlar ki, əziyyət çəkəcək, oradan gülə-gülə gəlib keçəcək. Bir neçə qrup insanlar idi. Mən 5 qrup insan danışmışam bu haqda sizə. Bir, qocalara ehtiram edən insanlardır.
Bir de ki, o gözlerdi ki, o gözden yaş dökülür. Allah'a göre göz oyak kalır. Haramdan yumulur, Hüseyin'e göre ağlayır. Beş mevziye toplamışım. Ve altıncı, yedinci ve devamını inşallah bugün söhbət edeceğim. Bunları eləsək inşallah nicat taparaq. Qiyamətin o çətin anlarından. Heç olmasa bunları ki, mən danışıram, müxtəlif söhbətlərdir ki, hərəmiz bir şeyi götürək buradan onu eləyək. Mən danışıram sizə, beşini danışmışam, indi bundan sonra da danışacaq gələn cümlələrdə. Heç olmasa onların içindən bir dənə yadigar götürək. Onu icra edeyim. Boş keçməsin, özümə aid edirəm söhbətin. Bir əməlsiz gəlib getməsin. Bəzi surələr var ki, deyiblər, onları oxuyun. O surələr əl-üzə tutacaq. Qiyamət gün. O surələrdən biri əsrdir. 3 ayət. Gedin əzbərliyin inşallah. 3 dənə ayədir. Xırda surədir. Allah orada deyir, kimlər nicat tapacaq? İnnəl insana ləfi xusur. اِلَّا الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ وَتَوَاسَوْا بِالْحَقِّ وَتَوَاسَوْا بِالصَّبْرِ Əvvəli and içir əsrə, əvvəli əsr. Sonra deyir, insan ziyan içindədir, amma bir qrup insanlar nicat tapacaq. Kim? İman gətirir, salih əməllər edir, insanları haqqa dəvət edir və insanları səbrə dəvət edir. Bu insanlar istisna. Bunlar nicat tapacaqlar. Bu surəni deyirlər bizə, oxuyun. Namazlarınızın birində bu surəni qul huvallahın yerinə ayırın, oxuyun. Bu tutacaq əlbizdən. Bir kiçik qardaşımız kimi tövsiyə edirəm. Bir surələrdən də biri Yusuf surəsidir. Yusuf surəsi. Cavanlar gəlir xüsusilə oxusun bu surəni. Allah cavana necə yaşamaq lazımdır, Yusufin simasını da başa salıb bizə. Cavan necə olmalıdır? Cavan üçün Yusuf ibrət olmalıdır. Bir dənə açın, xahiş edirəm, əvvəldən axıra qədər oxuyun o surəni, görün Yusuf hansı imtihanlardan çıxdı, diqqətlə oxanma. Yəni, Allah danışır bizi ilə, Allah elə belə demir ki, orada söhbəti açmayıb ki, Allahın buyurduqları sırf nəzəriyyələr deyil, əməldir. Yəni, oxu, əməl elə. Allah təsəvvür elə, bir söz demək istəyəndə əməl eləyəni də gətirir, göstərir. Allah deyəndə harama baxma, Yusuf da göstərir. Allahın misalları belədir. Yəni, ona görə belə edir ki, sabah sözüm olmasın deməyə ki, Ya Rəbbəl aləmi, elə şey dedin ki, eləyə bilmədim. Deyir, Yusuf elədi axı. Biz Yusufu niyə danışdım orada səncə, elə belə danışdım. Yusuf bir insan idi da, düzü Peyğəmbərdir. Amma mən səndən elə bir şey istəmirəm ki, sən onu eləyə bilməyəsən. Allah gətirir, qoyur. Elə eləyib ki, Allah bizi üçün sözümüz olmasın qiyamət günü. Kimi din, hansı mövzuda insan qiyamət günü söz deməksinizsə Allahın sözü var, biləsiniz. Hansı mövzuda istəyirsən? Səbirdən danışsan, orada səbir eləyə bilmədim, Əyyubu gətirər. Desən ki, pul, dövlət, mal, vəzifə mənə üst tutdu, deyər Süleyman gəlsin. Desən, əziyyətlərə qatlaşdım, ona görə filan Peyğəmbər gəlsin. Bir dənə yer qoymayıb Allah-u Teala. Heç nə. Yəni, sağa da baxırsan, bir dənə Peyğəmbər göstərir. Sola baxırsan, başqa Peyğəmbər göstərir. Həyatın ətrafını bürüyüb Peyğəmbərlər və imamlar və məsumlar. Yəni, bax, belə yaşa. Qutardı, getdi. Gəlir cavanlar, cavan xanımlar və cavan qardaşlar bu surəni diqqətlə oxuya. İbrətlər var. Və bu bir məsələ. Altıncı məsələ bu surələri oxumaq. İnşallah ki, oxusuz qiyamətdə o çətin anlarda nicat tapacaqsınız. Yedinci məsələ. İmam Rıza əleyhissalam buyurur ki, gördünüz bir nəfəri dəfn ediblər, qəbrə qoydular, torpağı bastırdılar, gəl deyən qəbrin üstündə. Əlvi qoy. Görürsən, adıdan qoyurlar. Əlvi qoy üstünə. Özdə hədisdə belə oxudum ki, üzü qibləyə deyən. Arxası qibləyə deyən. Üzü qibləyə deyən 7 dəfə Qədr surəsini oxudum. Mən elə bilirdim, təkcə ona xeyr var. Amma hədis ki, oxudum. Bunu siz oxusuz, qiyamət günü özünüz vəhşətdən amanda qalacaqsınız. Belə-belə məsələ deyil. Həm ona nicat verir, həm sənə. Allah belə eləyib ki, insan neyləsin, eşqlə, şövqlə əməl eləsin. Bu surəni oxumaq. 8-ci məsələ.
İndi bu gələ insanın həyatında baş versin. Bunu mən istəsəm də eləyə bilməyəcəm ki. Bu surələri istəsəm oxuya bilərəm. Bugünəcə danışdıqlarımızı müəyyən qədər eləyə bilərik. Amma bəzi məsələlər var, qalıb Allaha, məsələn, bu mövzu ora aiddir. Deyir, kim imam buyurur, məsum imam buyurur ki, kim Məkkə ya Mədinədə getdi həccə, həccə eləyədi, indi yarı yolda ya eləyib qutaranda o iki şəhərdən birində dünyasını dəyişsin. Məkkə və Mədinədə dünyanı ki dəyişdi, imanlı idi, iman şərtdir. Təqvalı idi, hər Məkkədə ölən hələ mömin deyil ki. O qədər Məkkədə ölənlər var ki, Mədinədə ölənlər var ki. Bəli, iman, təqva var, orada dünyasını deyişsə, orada dəfn eləsinlər. O qiyamət günü qəbirdən qalxandı, gülər üzdən qalxar, rahat gedər. Elə bil, belə bir şey yoxdur. Narahat olmasın. Allah elə iş görür ki, çox qəribədir Allahın işi. Axı, qərib yerdə dünyasını deyişir də. Övladı gözləyir, ailəsi gözləyir. Sanki Allah təsəlli verir ailəsini, narahat olma da. Qiyamətin gözlə gör, necə qalxacaq orada? Rahat yaşa. Bu da bir məsələ. 9-cu məsələ. 9-cu bizə İmam Baqir əleyhissalam buyurur ki, kim qəzəblənə qəzəbin uda. Qəzəbi uda biləsən. Əlbəttə, bu mövzu aiddir. Baxın, siz möminlərin biri digərlə rəftarına, ailədəki mühitə, dostlarla biri digərlə ünsiyyətinə. Qəzəb yerində lazımdır. O məsələ mənim mövzum o deyil ki. Mövzum bu tərəfdir. Kim qəzəblənə qəzəbin uda bilsə, xoş olsun onun halına. Böyük insandır. Çox dəyərli insandır. Qiymətli də həqiqətən. Hədislərdə var, qiymət vermək istəyirsiniz bir insana. Tələsmə. Deyir, üç insanı üç yerdə tanıya bilərsən. Üç insanı üç yerdə. Birinə baxırsan, məsələn, çox həlim görsənir. Baxırsan, səbirli görsənir. Hələ tələsmə deməyə səbirlidir. İndəli xəzəb. Gözlə, qəzəbləndiyi vaxtı gözlə. Gör, neynəyəcək. Bir insan onu qəzəbləndirəndə o vəziyyətdən çıxa biləcək yoxsa yox. Orada deyərsən ki, bu səbirlidir. Belə nə var ki? Mən də oturmuşam, sakit danışıram, deyilmişam, danışırıq. Siz də oturmuşsunuz, qulaq asırsınız. Burada hamı həlim görsənir. Burada hamı səbirli görsənir. Hələ mən də baxırsınız mənə, deyirsiniz bu səbirlidir. Hamımız elə görsənirik. Amma yox, vəziyyətlər var. Demirəm, başqasına baxaq, özümüzə baxaq, özümüzü tanıyaq. Başqası ilə mənim nə işim? Adətən deyirlər, getdim səfərə filan kəsi tanıdım. Bir dəfə də qayıdıb desin, getdim səfərə özümü tanıdım. Səfərə getməmişdim ki, ona buna baxım, eybin görüm, so deyim, filan kəsi tanıdım. Özümü niyə tanımıram səfərdə ki? Özümü də tanıyım da səfərdə. Özüm nə həddə səbrim var, özüm nə həddə səhavətim var, dostumun pulu qutaranda gizlin xərc deyirəm o yanda. Özüm də tanıyım da nə həddəyəm. Kaşiful qita var idi, böyük alimlərimizdəndir. Tələbələr, alimlər onu tanıyırlar. Kaşiful qita böyük xətib idi, xütbə edirdi. Namazı qıldı, namazı qılandan sonra zöhrü qıldı, üzünü tutdu. Ya zöhrdən qabaq idi. Deyir, fəqirləri gördü, fəqirlərə çıxartdı, pul verdi, gətirib ona pul verdilər deyənə o fəqirlərə əl tuturdu. Zöhrü də qıldı, qutardı, qutarandan sonra bir nəfər fəqir gəldi, yaxınlaşdı buna. Yaxınlaşdı bu kaşivuli qitaya, dedi ki, mənə də bir pul ver. Ağa dedi, Allah şahiddir ki, pulum yoxdur. O ədəbsizliyə elədi. Bağışlayız mənə bu ifadəyə görə. Ağzının suyunu atdı bu cünlə, alimin saqqalına, üzünə. Alim də baxır. Neynəsin? Diyandı sakit, cəmaat da hirsləndi. Yəni, bu vəziyyəti düşünün, cəmaat da hirsləndi. Hirslənəndən sonra dedi, bir dənə xaiş eləm, diyanım. Diyandılar. Əbasını tutdu. Dedi, kim? Özü sevgi deydi. Qaşı bırakıda. Kim mənə hörmət edir, o fəqir üçün bura pul qoysun. Başladı pulu yığmağa. Götürdülər, pulu verdilər. Yığdı, gətirdi, verdi fəqirə, dedi, buyur. Da öldü də o, hə? Da ona lazım deyil, deyəsən ki. Da ölsəydi bundan yaxşıydı. O elə eləyir, bu ədəb göstərir. Bəli, tanındı qaşıqlı, bir ta kimdir? Səbirliymiş, həqiqətdə səbirliymiş. Dözdü,
ona da ibret dersi verdi, insanlara da başa saldı ki, gələ insan bəzi vəziyyətlərdə gələ səbirli olsun. Tələsmə, həlim insana qiymət vermək istəyirsənsə, indəl qəzəb, bu bir. Buyurdu, şücaətli insana tələsmə, demə filan kəs şücaətli deyil. Çoxlar deyər şücaət deyən, belə eləyərəm, elə eləyərəm, indəl hərb, müharibə zamanı görsənər şücaətlidir yoxsa yox. Uhudda barmaq sayı adam qaldı Peyğəmbərin qabağında, yanında, yörəsində, qaçdılar hamısı. Neçə yüz nəfər idilər, qaçdılar, 8-9 nəfər yanında Peyğəmbərin qabağında. Hələ Huneyn müharibəsi olub, neçə min insan mömin oradaydı, neçə min, bilirsiniz. Vəziyyət değişdi, onu danışaram tarixin, qısa deyirəm, keçirəm. Vəziyyət değişdi, düşmən həmlə eləyəndə deyir, hamı qoydu qaçdı, müsəlmanlar 8-9 nəfər adam qaldı. Neçə min müsəlmanın içində. Əleyhissalam orada idi. Bu dediklərimin hamısında Əleyhissalam olub, biləsiniz. Diyandı, qorudu. Biyabırçılıq bilirsiniz nə idi. Hamı qaçırdı kişilər, bir dənə qadın diyanmışdı Huneynlə. Deyir, hara qaçırsınız, diyanmışdı Peyğəmbərin yanında. Qadının şücaəti var. O kişilərin şücaəti belə bir vəziyyətdə. İndəl hərb tanımaq istəyirsən, şücaətinin müharibə zamanı tanıyarsan, qardaş da tanımaq istəyirsən, hər adama qardaş demək, qardaş böyük sözdür. Çox böyük sözdür. Ucuzlaşdırmaq olmaz. İndəl hacət. Hacətün vaxtı tanıyarsan, qardaş da yoxsa yox. Vəziyyətün ki, indi yaxşıdır, çox var yanında adam. Biraz tənəzzül elə, imkanın düşsün, vəzifədən düş, bax gör kim qalacaq. O ki, kim qaldı, onlardan müğayət ol. Ölənə qədər səndən qardaşdır. Onlar həqiqi qardaşdır. Adamın yanında belə o qədər insan olacaq ki, can, sənə qurban olun, amma indəl hacət, hacət zamanı həqiqətdə yanındadılar yoxsa yox. Orada bilərsən ki, qardaşdır yoxsa yox. Qardaş, qardaş, sözün demirlər. Qardaşlığı yaşayırlar. Əməllə göstərirlər ki, mən sənin qardaşınam. Dilləndimə ilə də olmur qardaş sözü. Gələ insan yaşasın qardaşlığı. Olur insan qardaş. Və buyururlar hədislərdə, İyyəkə vəl qəzəb. Ənənə sılan buyur qəzəb. Əvvəlihu cünun və ahirihu nədəl. Əvvəli dəlilikdir, ahirdə peşməsindir. Dəlilikdir. Durur, dağıdır, özü özünə qıraqdan baxsa deyər, mən neynirəm. Qəzəb ki, yatdı yatandan sonra peşman olur. Niyə vurdum filan kəsi? Niyə qışqırdım onun üstünə? Niyə uşağı vurdum oğlumu? Ana deyir, niyə balamı vurdum? Öldürdüm. Qəzəb vaxtı ağıl düşür işdən. Və şeytan o anlarda yanınızı kestirir, biləsiniz. Şeytan özü deyib ki, mən bir neçə yer var ki, orada varam, yəqin varam, biləsiniz, o yerlərdən biri qəzəb vaxtıdır. Qəzəbləndiniz, şeytan yanınızı. Bir nəfər deyirsiniz, ikisiniz, iki deyirsiniz, üçsiniz. Şeytan özü deyib. Çalış şeytanı peşman elə. Şeytanı peşman elə. O an elə çıx vəziyyətdən ki, şeytan peşman olsun. Çünki şeytan o qədər gücünü tökər. Necə çıxa bilərsən, indi danışacağım onu sizə. Çalış şeytanı peşman elə. Şeytan mənim kimləri az peşman edib. Sizinlə işim yoxdur. Mənim kimləri şeytan az peşman elədi. Neçə illərimi aldı? Nə qədər peşman edib Allahın huzurunda bizi? Mən də onu qoyub peşman edeyim. Şeytan bir neçə yerdə olur ki, peşman olur. Peyğəmbər buyurdu. Deyir, bir yer var o yerlərin birini deyirəm sizə ki, o qədər peşman olur, o yerdə budur ki, deyir, niyə filan kəsi o günaha vadar elədik? Günaha vadar elədim, ha, qəribə söz. Deyirlər, niyə şeytan günah, elə işi budur günaha vadar eləsin də? Deyir, yox, onu ki, mən o günaha vadar elədim, o günaha elədi, keçdi, o qədər ağlayır, o qədər sızıldayır ki, Allahın dərəc, Allahın qatında bir məqama çatıb ki, deyirəm, kaş oyunu o günaha vadar eləməyədən. Peşman olur. Heç olmasa günah eləyəndə bir tövbə eləyək. Heç olmasa bir dənə günahımıza, bir dənə gözümüzün yaşı düşsün, bir dənə.
Gecə yatmamışdan qabaq o günahımıza görə bir dənə damla düşsün heç olmasa. O damlanı görəndə şeytan peşman olur. Şeytanı peşman eləsin insan gəlir bu şəkildə. İnsan səbirli olan, təmkinli olan. Mən bu mövzulara dedim, müsibətlərdə də insan səbirli ola, təmkinli ola. Müsibətlər üz verəcək bizə, verib, təmkinlə, səbirlə çağın, dözəyin. Peyğəmbərimiz itirdi nə qədər yaxınlarını, amma səbirli. Demirəm, ağlamaya insan, hüzünləməyə öz yerində. Peyğəmbər İbrahimi ki Allah aldı, İbrahim oğlu idi. Bilirsiniz də, mələk gəldi, dedi, İbrahimi aparım, yoxsa Hüseyni. Mələk gəldi, orada seçim arasında qoydu. Peyğəmbərin balası İbrahimdir. Zəhranın da balası Hüseyndir, xanım Zəhranı. Amma balam deyir də Hüseynə. Bu iki baladan hansını aparın Peyğəmbər? Peyğəmbər baxdı, biri getməlidir. Dedi, Hüseyn qalsın, İbrahim apar. İbrahim apardı. İstəmirdi İbrahimi, istəyirdi, gözündən yaş dökülürdü. Bir dənə də ərəb gəldi, yandı, baxdı Peyğəmbərə. Dedi, niyə bu qədər ağlıysan? Dedi, neyim ki? Dedi, vallah ərəb deyir ha. Gör, nə söz deyir. Deyir, Allah şahiddir ki, Peyğəmbər 12 dənə oğlum olub, diri-diri bastırmışam mən torpağa. Niyə? Gördüm, ruhusunu çatdıra bilmirəm, dedim, öldürüm, geçsin. 12 dənə oğlu qazıb, qəbri bastırıb, bir-bir. Peyğəmbər gör, hara düşmüşdü, bilirsiniz. Öz oğluna rəhm eləməyən kimə rəhm eləyər? Peyğəmbər elə vəziyyətdə idi. Gəldi onları gör, hardan hara apardı? Hardan hara apardı? Peyğəmbərin gözündən də yaş gəlirdi. İnsan gələk hüzünlənə öz yerində. Amma Peyğəmbər deyir, bizim hüznümüz səbəb olmur ki, Allaha qarşı çıxaq deyə, Allah niyə belə elədin? Xoşdur bizə. Amma gözündən gələ yaş tökülsün. Gözdən yaş tökülməsə, gözün yaşı qurusa, qəlb qəsavətdə olar, qəlb daşlaşar. Gələ insan qəlbi daş olmuyor. Və insan qəzəb vaxtı neynəsin? Adətən biz xütbələrdə bunu danışırıq da, səbirli olun, səbrin bu qədər əcri var, mükafatı var. Amma fikirləşdim, bir-iki dənə əməli bir mövzulara toxunum ki, insan bunları eləsə qəzəbdən qurtular. O an ki qəzəbləndiz, ilkin mərhələ bax. Qəzəbləndiz, çünki ağıl ki işdən düşdü, deyirlər o yeri tərk elə. Keç orada deyəm, əlindən bir xəta çıxacaqsın, tez tərk elə. Və sən tövsiyə edirəm, bir insan ki qəzəbləndi, ona orada siz moizə eləməyin. Sən səbirli ol, hədislərdə var Peyğəmbər deyib səbirli ol, dahi da qıcıqlandırırsınız, açığına gəlir. Görsən, hisslənir, deyil, çəkil o tərəfə, hədis vaxtıdır, ayə vaxtıdır. Bilsən, niyə? Çünki ağıl təmiz düşdü gücdən. Ağıl yoxdur daha. Cilov şeytandadır. Bir dənə yolun var ki, oradan çıxasan. Çıx oradan, keç kənara. Diyanma oradan. Amma yaxınların olsa, üzr istəyən, məhrəmi olan insanın övladı ola, deyirlər hədisdə var ki, get əlindən tut, bədənindən tut. Allah nəsə qoyub orada, əlindən küşabını tutasan belə. O qəzəbli vaxtı, əlivi ki tutursan, hədisdir. Yoxlaya da bilərsiniz ki, Allah elə bir növ qəlbində insanın bir məhəbbət və məşəq, sevgi yaradır o uşağa qarşı, diyanır qəzəbi. Amma ayrı adamdır, deyir, o məclisi tərk elə keç kənara, diyanmurdu. Çəkil kənara. Çəkiləndən sonra kənara, get dəstəmaz al. Dəstəmaz al. Dəstəmaz o qəzəbi yatırlar. Dəstəmazı al. Biri gəldi İmam Sadiqə yaxınlaşdı, dedi, ağa, sənin bir dənə əmin oğlu var, dedi, bəli. Dedi, bu sənin bu əmin oğlu, səni bir sənə qədər təhqir elədi mənim yanda. Ağa kənizdən dedi ki, get su gətir, suyu gətirdim, dəstəmaz aldım. İndi imam birinə nifrin eləsə nə olacaq? Əlin qaldıra bir insana, deyə Allah buna lənət göndər, nə olar ona? Dedi, suyu gətir, dəstəmazı aldı, deyir, mən də gözləyirəm, deyir, diyandı, əllərim qaldırdı, iki rikət namaz qıldı, namazı qılıb qutarandan sonra əlin açdı, dedi, ya Rəbbəl aləmin, mən sənin bəndənəm, bu məni təhqir edib, mən bağışladım. Amma sən məndən səxavətlisən, sən də bağışda yazıqdır. Əlin qaldırıb dua edir, deyir, məni dəhşət bürüyüb. Mənim vücudumu dəhşət bürüyüb ki, o buna belə deyir. Bu yalvarır Allaha ki, bilməyib, səhv eləyib, bağışda onu, olub da bəndədir. Keç kənara, səbir,
dəstəmaz al, biraz özvə gəl və bir zikir var onu elə. La havlə və la quvvətə illə billah əl-əliyyil azim. Bu zikir elə. Get-gedə görürsən ki, insanda rahatçılıq yaranır. Sonra diyan kənarda o ki, insan ki səni qəzəbləndirmişdi, onun sənə ki elədiyi yaxşılıqları bir-bir yadasan. Bunlar əməli şeylərdir. Otur düşün, bu mənə nə yaxşılıqlar eləyib. Filan vaxtı əlimdən tutdu, filan çətin şəraitində yanımda oldu, mənə kömək elədi, bir-bir onları xatırla. Xatırladıqca məhəbbətin artırıcı, bizdən eylül səhvdir, elədir. Bu haqda düşünməyə başla. İndi bacı var, bacıdan bir ömürdür küsüb. Bir dənə bacısı məsələn xətrinə deyib. Otur onun sənə elədiyi yaxşılıqları bir dənə xatırla, gör sənə nə qədər yaxşılıq edir. Qardaş qardaşla var, illərlə danışmır. Otur biraz onları düşün ki, o mənə yaxşılıq edir. Oğul atayla, dost dostla başlayın düşünməyə ki, bu mənə nə yaxşılıqlar edir. Bu üçüncü məsələ. Daha doğrusu dördüncü məsələ. Beşinci məsələ də budur ki, qarşı tərəfin durumunu düşün. O ki, səni qəzəbləndirdi, onun biraz durumunu düşün. Vəziyyətin düşün ki, o nə vəziyyətdədir. Məsələn, evə gəlmirsən, həyat yoldaşından üzr istəyirəm. O səni qəzəbləndirdi, düz deyil. Otur kənarda biraz fikirləş ki, sənin övladın, indi övladımız nadizdir də məsələn. Uşaqlar indi aydındır da. 15 saatdir bunun yanındadır. Daha zülm eləyib ona. Yorulubdur o da. Daha çıxıb hövsələdən. Biraz onun o 15 saatini insan düşünsə, başa düşər ki, o yazıqdır, neynəsin, yaxşı məmnunlar. Orada biraz keçəcək olacaq. Yox, əgər hələ o görüntünü görsə ki, mənlə kobudluq elədi o anı, onda düzəlməyəcək. Ondan qabaqki anları da düşünsün kişi ki, bu çətinliyi çəkib. Bu çətinliyi çəkib, əziyyətə qatlaşıb, gələk mən bunu başa düşünürəm. Bəli, qarşı tərəfində vəzifəsi budur, qıcıqlandırmasın insanı. Biz bir-birimizdən dostluq eləyəndə gələk çalışaqın ki, elə dostluq eləyəyəm ki, biləyəyəm ki, bunu nə istəndirər, bunu biləyəyəm. Bilirik də, bəzi məsələlər var, bəzi insanların xoşuna gəlməz. Məsələn, deyirəm, sürücü ki, maşını sürür, misal çəkirəm sizə. Xoşu gəlmir ki, yanındakı desin ki, biraz asıda sürür, biraz bərk sürür, axırda qayda sürürəmiş. Ya sən sürür, ya mən sürüm. Mən bilirəm də necə sürürəm. Əsəbləşir. Məsələn, misal çəkdim. Ya məsələn, xanımlar, sizə tövsiyə edirəm. Adətən 90% kişilərin ən acığına gələn xüsusiyyət budur ki, evə gələndə soruşasan ki, hardaydın? Kimdən oturmuşdun, kimdən idi? Xoşuna gəlmir, 90% kişilərə xoşuna gəlir. Demə, səbirli ol, özü deyər, deyər. Deməz də deməz, Allah canı sağ eləsin. Sən deyəcəksən, onu cavab verməyəcək onsuz da, onu da alınmayacaq. O cürünə gələk insan çıxa vəziyyətdən. Sonra biraz da özvü düşün. Bu mərhələlərə baxın, biraz da özvü düşün. Peyğəmbər əleyhissalama deyir, Əli, elə ki qəzəbləndin, Allahın qüdrətini düşün. Baxın, biz ki günah eləyirik ya. Mən bir dənə günah eləsəm, Allah o an məni məhv eləyə bilməz. O an məhv eləyər. O an canımı alar. Amma nə qədər səbirlidir. İnsafla danışaqam. Özümə deyirəm, bu qədər günah eləyirəm, amma o Allah nə qədər səddardır. Hələ neymətlərin verir, rəhmətin nazilir. Biraz da o haqda düşünüm də. Mən tez hirslənirəm, baxın, niyə biri filan kəs insafsızlıq elədi? Bəs mən niyə insafsızlıq eləm Allahın müqabilində? O bir dəfə elədi ömründə. Mən hər gün eləyirəm Allahın müqabilində. Nə oldu? Nə tez çıxdım özümdən? Belə insaflıyam, hələ burada da insaflı olum da. Biraz özümü düşünəm. Özümü düşünüm ki, mən Allahın qarşısında nə qədər üsyanlar eləyirəm. Ondan sonra biraz düzələrim. Allah özü buyurur, Quran-ı Kərimdə buyurur, əff eləyin ki, əff eləyim sizi. Bağışlayın ki, mən sizi bağışlayayım. Yoludur, əziz qardaşım, xanımlar, yoludur. Bağışlaya bir söz, bir nəfəri Allah sizi bağışlayacaq. Yəni, insan Allahın yolunda keçsin ki, Allah da bağışlasın. Məsum İmam-ı Səccad dua edir, əllərin açıb, gönə gözəl dua edir, deyir, İlahi və Rəbbi, mənə tovfiq inayət elə, mənə tovfiq inayət elə ki, mənə tərk eləyənləri, məni tərk eləyənlərə, mən yaxşılıq eləyim. Onlar ki, məni atıb gedib, mən onlara qeyim yaxşılıq eləyim.
Sonra əlini açır, deyir, ya Rəbbəl aləmin, mənə nəsib elə, məni qapısından qovanlara qapımı açın. Qapı açın, deyim, gəl. Deyim, buyur, hoş gəlməsə. Arxasıcan buyurur, ilahim, mənə nəsib elə qohumluq əlaqəsin ki, sən qohumlarla ünsiyyət qurun. Eləyirəm bunları. Yoxsa deyirəm, o niyə gəlmir, mən də gəlməyəcəm onlara. Niyə gedim onlara? Gəlir bəyən bizə. İmam deyir, yo, belə olma. Arxasıcan buyurur, ilahim, nəsib elə mənə, mənim qeybətimi eləyənlərin arxasıcan yaxşı danışın. Bu da hünər. Məni tərifləyənə nə var tərifləməyi ki? Məqam budur ki, qeybətini eləyənin yaxşı danışasın arxasıcan.